Ən böyük tərəddüd hadisələri Azərbaycanda tikinti bazarındadır. Biz burada görürük ki, girir kirayəşinin evinə, evdən çıxmır, evə saxta sənədlər düzəldir. Bundan başqa yeni tikilən evlərdə ən böyük problemlərdən biri yeni tikilən evlərdədir. Yeni tikilən evlərdə xüsusən tanıdığınız, bildiyiniz, güvəndiyiniz şirkətdən ev almalısınız. Əks halda necə olur? Bir evi 5 adama satırlar və sizin pulunuzu mənimsəyirlər. Bu nədən baş verir? Bunun baş vermə səbəbi odur ki, burada 3-4-5 şərik olur, hərəsi bir möhür çıxardır, şəriklər arasında pul mübahisəsi olur, hamısı bir maliyyə arayışına, müqaviləyə peçat vurur, möhür vurur, təqdim edirsə, siz elə bilirsiniz, ev sizindir, bəzən yaşayırsınız, sonra biri gəlir ki, yox, bu evi mən də almışam. Belə olan halda məhkəmə adətən ilk müqavilə kimin adına rəsmiləşibdirsə, müqaviləni, evi ona verirlər. Amma bu məsələdə ümumiyyətlə biz dövlət, hökumət, Milli Məclis bir qərar qəbul etməlidir, bir qanun qəbul etməlidir. Mülki məcəllələrdə var, amma işlikdir, işlək deyil. Bu müqavilələr mütləq şəkildə notarial qaydada təsdiq olunmalıdır. Yəni tikinti şirkəti öz başına evi satmalı deyil. Əslində qanunvericilikdə bu var, amma işlək deyil. Notarialın bina tikənin binası notarial kontoruna məlumatları ötürməlidir. Həmin ötürülmədə evin alqı-satqısında həyata keçirilmək bu notariusun da bir rolu olmalıdır. Çünki bir ev belə olan halda 3-5-4 adama satılmayacaq. Bunun bir mexanizmi müəyyən etmək lazımdır. Çünki dəhşətli dərəcədə çoxdur və vətəndaşların ən çox aldanıldığı hissələrdir.